Bismillahirrahmanirrahim və bihi nəstəyin. Salam, əziz və çox dəyərli mömin qardaşlar və möminə bacılar. Bugün bizim sizinlə 12-ci dərsimizdir, əxlaq dərsimizdir. Mən istəyirəm elə bizim silsilə şəklində olan bir mövzumuzu davam edək. Yadınıza gəlirsə, biz 3-cü qədər gecəsində bir mövzuya toxunduq. Elə istəyirəm ki, həmən mövzunu da bir qədər davam edək, çünki olduqca vacib, olduqca mühüm mövzulardan biridir. Xüsusilə də indiki zamanda. Mən 11-ci dərsdə də bu mövzu haqqında danışdım. Qədir gecəsində də bu mövzu haqqında danışdıq. İstəyirəm elə həmən mövzuda da silsilədə də davam edək. Yadınıza gəlirsə, bir söz dedik orada. Dedik ki, ailə tərbiyə ocağıdır. Necə ki, məktəblər, universitetlər, təhsil ocağıdır. Biz ora gedirik, təhsil alırıq, savadımızı artırırıq, biliyimizi artırırıq. Ailə də tərbiyə ocağıdır. Ailədə də biz tərbiyəmizi genişləndiririk, tərbiyəmizi yüksəldirik, tərbiyəmizi artırırıq. Yəni, birinci olaraq insan, hər bir insan özünü ailədə tərbiyələndirməlidir. Ondan sonra yavaş-yavaş çöldə, bayırda da o işləri görməlidir. Yəni, ilk öncə özümüzü ailə daxilində yaxşı aparmalıyıq ki, bu bizim ruhumuza hopsun, bu bizim daxili aləmimizə hopsun və bir növ bizim adətimiz olsun, adətimizə çevrilsin və bizim belə vərdişimizə çevrilsin, gözəl danışmaq, gözəl rəftar eləmək, hüsnü zənn eləmək, sədaqətli olmaq. Yəni, ruhumuza hopdurmalıyıq, hopdurulacaq yer də ailəmizdir, ailə daxilidir. Özümüzü ailə daxilində gözəl, əxlaqlı apara bilsək və çöldə bu təbii ki, çox rahat şəkildə bunu davam edəcəyik. Həm də ailənin içində özümüzü bu cürə aparmaqla yanaşı, biz ailəmizdə olan evlatlarımıza da bunu aşlamış oluruq. Ailəmizdəki olan evlatlarımız da bunu bizdən görürlər, götürürlər. Mən bununla neçənci dəfədir bu sözü vurğulayıram. Keçən dəfə də dedim, Qədir gecəsində dedim, 11-ci dərsimizdə də dedim ki, evlatlarımız bizim istədiyimiz kimi ola bilməzlər. Mən istəyirəm evladım belə olsun. Yox, evlad mənim kimi olacaq, mənim istədiyim kimi yox. Evlatlarımız bizdən baxır, bizdən öyrənir. Biz necə isə o da istər-istəməz elə olur, elə də davam edir. Ona görə də gərək evdə özümüz əməl eləyək ki, onlar da baxsınlar, bizə o cürə də olsunlar. Allah rəhmət eləsin. Mərhum şəhid Behiştiyə çox böyük fəqihlərdən olub, alimlərdən olub, çox dəyərli insan olub. Deməli, 20-ci əsrlərdə yaşayıb yaradıb, 1928-ci ildə dünyaya gəlir, 1981-ci ildə də dünyasını dəyişib, 53 yaşında onu terror eləyərək şəhid eləyirlər. Deyir, bir dəfə mən öz ustadlarımdan birindən soruşdum ki, ustad, bəs sizin o vaxtı ustadınız kim olub, əxlaq ustadınız kim olub, sizə əxlaq dərslərin hansı ustadlar keçiblər? Ustadım deyir, mənə baxdı, mənə bir baxdı, gülümsüdü, buyurdu ki, bizim vaxtımızda heç ümumiyyətlə əxlaq dərsi adlı fənn olmayıb. Ki, onun üçün ustadımız da olsun. Yəni, belə bir dərsimiz olmayıb. Misal üçün, deyəm ki, riyaziyyat fənni kimi, ədəbiyyat fənni kimi, məsələn, daha indi bu şəri məsələlərdə deyək də, əhkam dərsi kimi, fəlsəfə dərsi kimi, məntiq dərsi kimi və s. və ilaxır, kəlam filan, o dərslər kimi bizim əxlaq dərsimiz olmayıb. Yəni, ümumiyyətlə, belə bir fənn olmayıb. O vaxtlar biz təhsil aldığımız dönəmdə, Şəhid Beşliyin ustadı deyir, biz təhsil aldığımız dönəmlərdə əxlaq adamları var idi, əxlaqlı insanlar var idi. Biz onlara baxırdıq, onların rəftarlarına baxırdıq, onlardan baxıb öyrənirdik. Onların oturuşuna, duruşuna, gülüşünə, danışığına, yerişinə, danışmağına, hər bir cəhətləri ilə bizə əxlaq öyrədirdilər. Doğrudan da o zamanlar böyüklərimiz, bizim alimlərimiz, heç alim olmasa da belə ağsaqqallarımız, ağbilçəklərimiz öz oturuşu ilə, öz duruşu ilə, qonaq qarşılamağı ilə, qonaq yola salmağı ilə bizlərə çox şey öyrədirlər. İndi mən bir söz deyim sizə, çox təəssüf olsun ki, bəzən görürsən ki, ev sahibi qonağı elə qarşılır ki, adam ikinci dəfə o qapıya getmək istəmir. Qonağı elə yola salır ki, adam istəmir ki, heç də o qapıya getsin. Məsələn, qonağı yola salır, qapını açır, qonaq qapıdan çıxan kimi sağ ol deyib qapını ötür keçirsər. Amma biz görmüşük ağsaqqallarımızdan, ağbircəklərimizdən, ata-analarımızdan ki, qonaq oturub maşına gözdən itməyənə kimi qapıdan içəri, darvazadan içəri keçmirdilər. Onları gözləri ilə də yola salırlar. Bu, onlara xüsusi bir hörmətini bildirirdi. Hörmət olduğunu, hörmətli olduqlarını bildirirdi. Və o qonaq da bundan məmnuniyyət hissi duyurdu.
Şəhid Beşdin ustad deyir ki, bizim hələ bir fənnimiz olmuyor ki, bizə əxlaq dərsi, oturaq sinifdə əxlaq dərsi keçsinə. Yox, bizim ustadlarımız, böyüklərimiz o qədər əxlaqlı idilər ki, biz onların elə o dərs keçmək qaydasından əxlaq öyrənirdik. Biz onların davranışından əxlaq öyrənirdik. Biz onların danışığından əxlaq öyrənirdik. Xüsusi bir əxlaq elminə ehtiyac yox idi. Və yazırlar ki, bir alimlərin birinin xatirəsində yazırlar ki, qum elmi hövzəsinin müəssisi, yəni onun yaradıcısı Allah rəhmət eləsin Şeyx Əbdülkərim Hayri Yəzdiyə çox böyük alimlərdən olub 19-cu əsrin və 20-ci əsrlərdə yaşayıb. 1859-cu ildə dünyaya gəlir və 1936-cı ildə 77 yaşında dünyasını dəyişir. Qum elmi hövzəsinin o vaxtı keçmişdə indiki kimi bir hövzə olmayıb, yəni bir sistem olmayıb təhsil sistemi. Elə hərə bir kənarda otururdu, bir müəllim tuturdu özünə, onunla oxuyurdu, dərs oxuyurdu, amma bir təhsil sistemi olsun, belə bir şey yox idi. Bunu Allah rəhmət eləsin, Şeyx Əbdülkərim Hayri Yəzdi adlı böyük alim Ayətullah mərci təqlid idi, o yaradıb Qum şəhərində bu hövzəni. Həmən o alim xatirəsini yazır ki, bir günlərim Ayətullah Şeyx Əbdülkərim Hayri Yəzdi dərsdən çıxırdı, uşaqlara dərs deyirdi, yəni tələbələrə, uşaq deyəndə yeni yetmələrə, gənclərə, böyüklərə dərs deyirdi. Hərəmdə, xanım məsumənin hərəmində oradan çıxırdı, dərsdən çıxırdı. Çıxıb evə gedəndə deyir, axşamından da dünənindən o qədər yağış yağmışdı. O qədər yer, yurt, gölməçə sular, palçıqlar, yəni və bərbad bir vəziyyət idi. Görür ki, tələbələrin biri, həmin öz tələbələrindən biri dərsdən çıxıb gölməçəni keçmək istəyir, amma keçə bilmir. Məcbur da ayağını qoysun o gölməçəyə ki, palçıqdan ibarət idi, altı palçıq idi. Oranı məcbur ki, onun üstündən keçib getsin. Başqa bir yolu yox idi. Keçib getmək istəyəndə batır palçığa. Ayağının birini çıxardır, digərini çıxartmaq istəyəndə nə qədər yeri çıxarda bilmir, ayaqqabı ayağından çıxır, qalır palçığın içində ayağı yalın. Bir ayağında ayaqqabı, bir ayağında ayaq yalın. Tək ayaq üstünə altdan altına çəkilir bir divarın kənarına söykənir durur ki, necə getsin bir ayaqqabı ilə evə, yer yurtda palçıq, yaş, su, hər tərəfdən su axır. Deyir, Ayətullah Hayri bunu görən kimi özün verdi həmən o tələbənin yanına. Tez tələsik getdi həmən tələbənin yanına. Əyildi, öz ayaqqablarını çıxardı, cütlədi, qoydu həmən o tələbənin qarşısına ki, bunu geyin, tez evə getginə, tez getginə sən obisi dərsə gedəcəksən. Deyir, tələbə deyir, heyran içində ustadına baxdı ki, axı siz necə bir, yəni özünüz, yəni mənim heç olmasa ayağımda bir ayaqqabı var. Bəs siz bu ikisini də cütləşdirib çıxardıb verirsiniz mənə, siz özünüz necə gedəcəksiniz? Yəni baxışları ilə tələbə bunu heyran içində ustadına baxır ki, axı bu necə olur, siz necə gedəcəksiniz? Və deyir, Ayətullah Hayri ay orada ləngisin, bir cavab gözləsin ki, hə oğlum, biz beləyik falan, yox. Deyir, çirmələdi, deyir, o əbasını, qəbasını yuxarı əli ilə tutdu, özünü verdi həmən o gölməçənin içində, o suyun içində. Dedi, oğlum, tez get, sən hələ başqa dərsə gedəcəksən, əyağın yaş qalmasın, xəstələnərsən. Mənim evim çox burada yaxındadır. Mən gedəcəm, çatacam evimə, əyaqlarımı yuyacam, oturacam evimdə, amma sən başqa dərsə gedirsən. Baxın, ustad bu əməli ilə böyük bir əxlaq dərsi keçdi. Bunun üçün sinif lazım döyürdü, bunun üçün şagirdlər yığışmalı döyürdü. Öz əməli ilə, öz rəftarı ilə o tələbəyə böyük bir dərs keçdi. Ev də belədir. Ev, ailə, tərbiyə ocağıdır. Evdə valideynlər gərək elə bir hərəkətlər, elə bir işlər görsünlər ki, evlad ona baxıb dərs alsın. Ehtiyac yoxdur saatlarla uşağı qoyasan, qabağa başa salasan. Düzdür. Demək də lazımdır. Bəzən əməl də eləyirsən, deyirsən də uşağa təsir eləmir. Özümüz, məsələn, əxlaqi dəyərlərə riayət eləməsək, bu çətindir uşaqlardan bunu, sırf uşaqlara bunu aşılamaq, bunu öyrətmək. Amma mən bunu da, burasını da deyim, mötərzədə də təəssüf hissi ilə burasını deyirəm ki, bəzən görürsən ki, mən hamına şamil eləmirəm, abi, yəni demirəm burada hamı belədir. Amma olur, bir nəfər, iki nəfər, üç nəfər aramızdan elə insanlar ki, namaz qılandı, məscid əhlidir, ki, bizə məsələn zəhv vurub deyirlər, ailədən bizə məsələn xəbər edirlər ki, məsələn, bizim ailə başçımız filan kəs, baxmayaraq ki, bütün günü məsciddədir, sizin yanınızdadır, siz ona niyə başa salmışsınız ki, ailədə özün belə kobud aparmasın, o evə gələndə hamı bizdə evdə istəmir ki, onun üzündə bir nəfər çıxıb salam desin, hərə bir tərəfə qaçır gizlənir, hərə bir otağa keçir.
Hər bir xırda məsələni söz söhbəti yaradır. Hər bir işdə söz böyüdür, hay-küy salır, nə bilim uşaqları döyür. Bəzən övlad da görür ki, atası məscid əhlidir, məscidə gedib gələndir, namaz qılandı, amma çox kobuddur, hamını evdə incidir dili ilə, əməli ilə, istəmir namaz qılsın. Deyir, əgər atam, əgər bu namaz atamı düzəltməyibsə, mən istəmirəm, elə qoy olduğum kimi qalım. Mən demirəm, hamı belədir ha və yaxud da demirəm ki, kimin evlad olur, o, mən həmişə bir söz deyirəm, hər nəsildə bir nümayəndə var. Yəni, öz kobudluğu ilə, tərbiyəsizliyi ilə, tərbiyəsizliyi yox, bu söz pis sözdür. Yəni, öz, belə deyim də, rəftarı ilə, pis rəftarı ilə, pis danışığı ilə hər nəsildə bir nümayəndə çıxır. Bir də görsən, ailədə o qədər gözəl valideyindir ki, amma evladı naxələf çıxır. Mən demirəm, hər belə evlad ki, naxələfdir, onun atası, anası deməli, evdə riayət eləmir. Yox, bu düz fikir deyil. Bu, yanlış fikirdir. Çünki təcrübə də bunu göstərir ki, bizim tariximizə baxanda, məsumlarımızın, peyğəmbərlərimizin tarixinə baxanda, onların da içində, onların da evladlarının arasından bəziləri görürsən, naxələf çıxıb. Məsələn, baxın, 10-cu imamımız İmam Hadi əleyhissalam. Məsum imamdır. Amma onun evladlarından birini cəmaat ona kəzzab deyirdilər. Kəzzab adı vermişlər. Cəfəri kəzzab. Yəni yalancı, yalancı Cəfər. Bu adı qazanmış. Tarixdə bu adla düşdü. İmam Hadi əleyhissalam məsum idi. Bəyəm İmam Hadi əleyhissalam evdə əməl eləmirdi. Əməl eləyirdi. Evlad naxələfdir. İmam Rıza əleyhissalam misal çəkək. İmam Rıza əleyhissalamın bir qardaşı var idi, yəni İmam Musa Kazım əleyhissalamın evladı. Ona cəmaat Zeydunlardı, Zeyd idi adı, Zeydunlardı, yəni cəhənnəm əhli olan Zeyd. Dəfələrlə İmam Rıza əleyhissalam həmən bu qardaşı tənbih edir ki, elə bilmə ki, bizim atamız imamdır deyənə, bizim imam övladıyıq deyənə, cənnətin o 8 qapısının 8-i də üzümüzə açıqdır, biz elə gedib oturacaq cənnətdə. Atam imamdır deyənə, bizə də qapı açıqdır. Atam İlahiyyatçıdır deyənə, namaz qılandır deyənə, mömin deyənə, mənə də məsələn qapı açıqdır. Yox. Gərək hər kəs özü əməl sahibi olsun. Görürsünüz, bəzən imamlarımızın da bəzi evlatları belə naxələf olublar. Yəni, burada daha ata-ananı biz təqsirləndirə bilmərik. Ata məsumdur. Məsumlar da bizi kimi olmurlar. Onlar başqa cür olurlar. Onlar əməl əhlidirlər. Deməli, Allahın övliyasıdırlar, yeryüzünün hüccətidirlər. Deməli, məlum olur ki, tərbiyə amilləri ancaq valideynlər olmur. Mən 3-cü gəlir gecəsində də əgər baxsız, orada da buna işarə eləmişəm ki, valideynlərin tərbiyə cəhətdən rəqibləri çoxdur. İnternet, küçə, baca, mühit filan, bunlar hamısı amildir, insan evlada təsir qoyur. Mənim demək istədiyim bu idi ki, bəzən dindar, namaz qılan valideyndir, amma o qədər kobud olurlar ki, övlad da o dinə, o namaza nifrət eləyir. Baxır ki, atam və yaxud anam namaz qılır, ibadət eləyir, nə bilim, oruz tutur, amma ailədə özünü yaxşı aparmır, çox kobuddur, nalayiq sözlər ifadə eləyir evdə və evlad da o namaza, o dinə nifrət eləyir. Bunu demək istəyirəm ki, gərək evdə heç olmasa sabah qiyamət günü cavab verə bilər ki, mən yaxşı idim, mən əməl elədim, evlad naxələf çıxdı. Vaxt uzalmaq istəmirəm bundan artıq, hər birinizə təşəkkür edirəm, səbirdən sona qədər dinlədiyiniz üçün. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.